Bismillahirrahmanirrahim ve bihi nesta'in. Elhamdülillahi rabbil alemin. La havle ve la kuvvete illa billah. El aliyyil azim. Ve ufevvuz emri ilallah. İnnallaha besirun bil ibad. Thumme salatu ve selamu ala seyyidina ve nebiyyina Muhammed. Ve ala ali beytihi tayyibin, tahirin, el-ma'sumin. سيما بقية الله الأعظم روحي وأرواح العالمين لتراب مقدمه الفدا. سلام عزيز ve hürmetli müslümanlar, aziz ehli beyt severler. Bugünden itibaren Allah'ın izniyle bir dövre əqaid hakkında özümüzün inançlarımız barəsində, etiqadlar barəsində, usulüddin barəsində bir dövre mearifi inşallah istəyirik siz əzizlərin nəzərinə çatdıraq. Bu Allah'a şükür edirəm ki, belə bir fürsəti bizim ixtiyarımızda qərar verdi. Bu neçə müddət ki, bu İslam dini yolunda, İslam dininin elmləri yolunda bəzi mətalibləri öyrənmişik Quran əsasında, hədislər əsasında. Özümüzə bir vəzifə bildik ki, bu mərifi öz həddimizdə də olmalı olsa, siz əziz müsəlmanların, siz əziz əhl-i beyt sevərlərin nəzərinə çatdıraq. Və bildiyiniz kimi, üsulüddini öyrənmək hər bir müsəlmanın vəzifəsidir. Və hər bir ruhaninin, hər bir din xadiminin vəzifəsi budur ki, Quran və hədislər əsasında bizə bəyan edilmiş haqq əqidələri, haqq inancları, doğru və düzgün etiqadları ətrafımızda olanlara çatdıraq. Bildiyiniz kimi, məarif, İslam məarifi bizim böyük alimlərimiz İslam məarifini 3 əsas hissəyə bölmüşlər. Və bunların ən əhəmiyyətlisi əqidə və inanclar və üsulüddinə aid olan məsələlərdir. İslam məarifin işarə etdikdə 3 hissəyə bölünüb. Birinci hissəsi əqidə bölməsidir. İkinci hissəsi əhqam bölməsidir. Üçüncü hissəsi isə əxlaq bölməsidir. Bizim digər dostlarımız əxlaq haqqında, əhqam haqqında bəzi mühüm və məsələləri siz əziz müsəlmanların, siz əhl-i beyt səbərlərin nəzərinə çatdıracaqlar müxtəlif verilişlərdə. Bizim öhdəmizə qoyulan vəzifə bir dövrə inanclarımızı, etiqadlarımızı sizlə bölüşmək, əlbəttə öz qüdrətimiz və bacarığımız çatan miqdarında. Əqidə elminin əhəmiyyəti haqqında istəsək danışaq, Quranda çoxlu ayələr, hədisdə çoxlu, necə deyərlər, kəlamlar vardır ki, təkid edir ki, hər bir insan gərək inancını dəlil və burhan əsasında, mühkəm arqumentlər əsasında ələ gətirsin və bu yolda təqlid qəbul olunması deyil. Baxmayaraq ki, İslam dinində Quranda və hədislərdə təkid olunub ki, hər bir elm Allah yanında önəmlidir. İnsan gərək bütün elmləri bacardığı qədərində ələ gətirsin, amma bu elmlər arasında İslam məarifi 3 dənə, yəni 3 elmə çox təkidi vardır ki, o elmlərdən biri də əqidə elmidir. Yəni, baxın, Allah-u Teala Quranın bir çox ayələrində buyurur ki, La yəstəbilləzinə yələmun vəlləzinə la yələmun və yaxud da başqa bir ayədə Həl yəstəbilləzinə yələmun vəlləzinə la yələmun ayə bilənlərlə bilməyənlər eynidirmi? Təbii ki, eyni deyil. Bəs hər bir insanın elmli olmağı, savadlı olmağı İslam dini nöqtəyi nəzərindən əhəmiyyətə malikdir. Hətta Allah-u Teala ilk ayəyi ki, Peyğəmbərimizə nazil etdi, İqra ayədir. İqra, bismi rəbbikəlləzi xələq. Yəni, oxumaq lazımdır. Oxumaq, yəni, müxtəlif sahələrdə. Və yaxud da Əziz Peyğəmbərimizin məşhur kəlamlarından biri vardır. Buyurur, Əl-elmu fəridədun ələ kulli muslimin və muslimətin. Elm bütün müsəlman, qadın və kişiyə vacib edilmişdir, fərz edilmişdir. Hər bir insan gərək elmli olsun, sabahlı olsun və İslam dini bu elmə çox təkidi vardır.
Lakin dünyada olan müxtəlif elmlər arasında ən önəmli elm bizim bəhs etmək istədiyimiz əqidə elmidir. Əlbəttə, yenə də işarə edirəm, dərsin də əvvəlində işarə olundu. Əqidə elminin yanında əhqam elmi də önəmlidir, əxlaq elmi də önəmlidir. Lakin bizim vəzifəmiz bu dərslərdə əqidə elmi haqqındadır. Biz nə üçün? Yəni, alimlər ki, biz işarə elədik, İslam maarifini üç dəstəyə bölüblər. Bu bölümün meyyar və əsası nədən ibarətdir? Mən burada bir hədisə işarə etmişəm ki, Əziz Peyğəmbərimizdəndir. Əziz Peyğəmbərimiz bu bölümü biz üçün çatdırıb və bu zeminində bu elmin, yəni bu üç dənə elmin əhəmiyyətini də bizə çatdırır. Diqqət yetirin, hədis Usul-i Kafi kitabının birinci cildində kitab-ı Fəzlül Elm, Bab-ı Sifətil Elm birinci hədisdən ibarətdir. Hədisin biraz uzundur, mən bir hissəsinə işarə edirəm. Əziz Peyğəmbərimiz məscidə daxil olur. Görür ki, bir dəstə cəmaat bir nəfəri araya alıblar. Əziz Peyğəmbərimiz fəqalə ma haza, bu cəm olmaq, bu cəmaatın bura yığışmasına səbəb olan nədir? Deyildi ki, fəqilə əllamətun. Bəzilər dedilir ki, ya Rəsulullah, bu şəxs ki, burada dayanıb, əllamədir. Əllamə, yəni çox bilən, çox savadlı bir insandır ki, cəmaat da onun başına cəm olmuşdur. Peyğəmbərimiz buyurdu ki, fəqalə və mələ əllamə. Bu ki, siz deyir ki, bu savadlıdır, elmlidir. Nəyi bilir? Savadı hansı sahədədir? Dedilər ki, fəqalu ləhu, Peyğəmbərə dedilər ki, ələmun nas, bu insanların ən savadlısıdır. Nəyə savadı vardır? Bir ənsabil ərəb, ərəbin nəsəbşünaslarındandır. Və vəqaiha, ərəb aləmində baş verən bütün hadisələrin hamısını bu yaxşı bilir. Və əyyamil cahiliyyə, cahiliyyət dövründə hər hansı şeylər baş veribsə, bunun hamısını çox gözəl bilir. Və əşaril ərəbiyyə, ərəb şeirlərin hamıdan yaxşı bilir. Peyğəmbər bunu eşidəndən sonra buyurdu ki, fəqalən nəbiyyü sallallahu aleyhi və aleyhi səlləm, zalikə ilmun, la yəzurru mən cəhilə və la yənfəu mən əlimə. Peyğəmbərimiz buyurdu ki, bu bir elmdir. Yəni, bunların elm olmağını inkar eləmədi. Tarix bilir, şeir bilir, nəsəb şunasdır, insanların mümkündür 7 nəsilə qədər hamısını ataların, babaların bir-bir desin. Bu bir elmdir. Amma, Əziz Peyğəmbərimiz buyurur, La yəzurru mən cəhiləhu və la yənfəu mən əlimə. Hər kəs bunu bilməsə, ona bir zərər yetişməz. Hər kəs də bunu bilsə, bunun ona o qədər də faydası yoxdur. Bu elmdir, öz yerində yaxşıdır. Amma insanın zərərinə və yaxud da insanın o qədər mənfəətinə deyil. Əgər bir nəfər bu elmi bilməsə, necə deyərlər, həyatında o qədər də, necə deyirlər, mənfi təsirə malik olmayacaq. Və yaxud da bir nəfər ki, bunu bilir, o qədər bunun səadətində, xoşbəxtliyində müsbət təsiri olmaz. Bunu deyəndən sonra Əziz Peyğəmbərimiz, Sümmə qalən nəbiyyü sallallahu aleyhi və aleyhi və səlləm, İnnəməl ilmu səlasətun. İlim yalnız və yalnız üç qisimdir. Ayətun muhqəmətun. Əv fəridətun, adilətun, əv sünnətun, qaimə. Peyğəmbərimiz buyurur ki, üç elmə həqiqi mənada elm demək olar və insanın həqiqi kamalında və insanın həqiqi səadətində və xoşbəxtliyində bunun təsiri var. Onlardan biri ayətun muhqəmə, yəni inanclarımız. Əv fərizətun adilə, yəni əhqam, şəri hökümlər, fikhi hökümlər, əv sünnətun, qaimə, yəni əxlaqı bəhslər. Baxın, Peyğəmbərimizin bu kəlamına əsasən alimlərimiz İslam maarifini üç dəstəyə bölmüşlər. Əqidə və inanclar bölməsi, ilahi hökmlər halal və haram bəhsi və əxlaqi rəzilətlər və fəzilətlər ki, əxlaq elmində bəhs olunur. Peyğəmbərimizin bu kəlamına əsasən İslam alimləri İslam maarifini üç dəstəyə bölmüşlər. Və bundan əlavə Əziz Peyğəmbərimiz bu mətləbi də bizə çatdırır ki, buyurur ki, digər elmlərdə elmdilər, yaxşıdırlar, amma əsas elm bu üç dənədir. Və ma xəlahunna fəhuvə fəzlun. Bundan qalan elmlər yaxşıdır, bir üstünlüyidir, amma ona həqiqi mənada elm demək olmaz. Bəs bura qədər bu nəticəyə gəldik ki, həqiqətən, həqiqi mənada elm Allah yanında üç dənə elmdir, əqidə və inanc elmi,
fikhi, şər'i hökmlər və əxlaq elmləri Peyğəmbərimizin bu hədisinə əsasən. Elə bu baxımdan da biz bu elmlərə, bu üç elmə, əqidə, əxlaq və əhkam elmlərinə çox önəm veririk. Bizim bu dərslərdə bəhs etmək istədiyimiz mövzu əqidə elmidir. Əlbəttə, əqidə elminin bir adı əqidə və inanclar elmidir. Amma bizim alimlərimiz bu elmin adı, başqa bir adı da kəlam elmi kimi də adlandırmışlar. Bir elmin, bu elmin başqa bir adı da üsuliddin elmidir. Adlar müxtəlifdir, amma içərisində bəhs olunan mövzular demək olar ki, hamısı eynidir. Kəlam elmində, əqidə elmində, üsuliddin elmində dinin əsasları, dinin necə deyərlər, bünövrəsi bəhs olunur. Allah şünaslıqdan, Allahı olan mərifətin əhəmiyyətindən, tövhiddən, ədildən, imamətdən, nübuvvətdən və bu kimi məsələlərdən bəhs olunur ki, Allahın köməkliyi ilə biz də gələn dərslərimizdə bunların təkbətəki barəsində geniş danışacaq. İşarə olunduğu kimi bu elmin əsas adı Üsuliddin elmidir. Yəni, əqidə elmi də deyirlər, kəlam elmi də deyirlər, amma əsas bizim bəhs etmək istədiyimiz mövzu bu adlandır, Üsuliddin elmi, üsul və din. Bu iki kəlməyə də mən qısa surətdə izah gətirim. Burada üsul əsl kəlməsinin, necə deyərlər, cəm formasıdır. Üsul əslin cəmidir. Əsl də ərəb dilində bir şeyin bünövrəsinə, bir şeyin əsasına deyilir, bir şeyin kökünə deyilir. Din də lüğətdə müxtəlif mənaya gəlib. Dinin lüğətdə olan bir mənası cəza deməkdir. Dinin bir mənası lüğəti baxımdan, nəinki terminoloji baxımdan. Dinin ikinci bir mənası itaət mənasına gəlib və şəriət mənasına da işarə olunub. Burada mən qeyd eləmişəm, Rağib-i İsfəhani özünün müfrədat kitabında 323-cü səhifəsində yazır ki, və dini yuqalı litaəti, din itaətə deyilir, vəl cəza və cəzaya deyilir, sonra buyurur ki, ustu irəli şəriə, sonradan, yəni lüğətdə itaət və cəza mənasındadır, lakin şəriətdə, bəzən də şəriət üçün də istiarə olunub, kinayə olunub, deyilir, itlaq olunur. Əlbəttə, Quranın özündə də bu din kəlməsi lüğəti mənalarda da istifadə olunmuşdur. Məsələn, gündəlik Həmid surəsindəki bir oxuyuruq namazda, 4-cü ayəsində Maliki Yevmiddin, Maliki Yevmiddin, yəni din gününün maliki. Din burada cəza mənasındadır. Çünki qiyamətdə hər bir insan özünün bu dünyada etdiyi əməllərini, mükafatını və cəzasını görəcək. Elə bu baxımdan Maliki Yevmiddini tərcümə edəndə buyururlar ki, cəza gününün maliki və sahibi. Tövbə surəsinin 33-cü ayəsində dinin başqa bir mənasına işarə olunub ki, burada şəriət mənasında götürülür. Allah mütəala buyurur ki, Əuzu billahi minəşşeytanirracim. Huvəlləzi ərsələ rəsuləhu bilhuda və dinil həq. Allah mütəal öz rəsulun göndərdi hidayətlə və dinil həq haqq olan dinlə, yəni haqq olan şəriətlə. Bu ayədə din kəlməsi şəriət mənasına gəlib. Başqa bir ayədə vardı ki, bu ayədə də din itaət mənasına gəlib. Məsələn, bir ayə var. Əlbəttə, çox bu məzmunda ayələrimiz çoxdur. Mən birini qeyd eləmişəm burada. Allah mütəala buyurur ki, Dəəvullaha müxlisinə ləhuddin. Ayənin əvvəli də var əlbəttə. Ayənin əvvəli də buyurur ki, o zaman ki, insanlar, imanı kamil olmayanlar cəmiyə minəllər, istər-istəməz cəmidə qorxu vardı, istər-istəməz dalğalar gəlir, insan qorxuya düşəndə Allah mütəala buyurur ki, Dəəvullaha müxlisinə ləhuddin. Bunlar Allahı çağırarlar müxlisinə ləhuddin, bir halda ki, itaətlərin ona xalis edərək, xalisanə Allahın itaətin bəyan edərək Allahı çağırarlar. Bu ayədə də din kəlməsi itaət mənasına gəlmişdir. Bu, dinin lüğəti mənasıdır. Amma din terminoloji baxımından nəyə deyilir? Dinin mənası. Mən işarə edim, dərsimizi inşallah sona yetirim. Dinin terminoloji mənası müxtəlif mənalarla gəlmişdir. Yəni, hər bir din barəsində araşdıran alim bəzən dini elə tərif etmişdir ki, həm haqq dinlərə şamil olur, həm batil dinlərə şamil olur. Bəzən dini elə tərif etmişdir ki, lakin öz nəzərində tutduğu dinə şamil olur. Məsələn, Yahudi dininə, ya Xristiyan dininə, ya hətta
ilahi olmayan dinlərə, buddizm və bunun kimi dinlərə şamil olub. Amma bizim, necə deyərlər, bəhs etmək istədiyimiz din Əhl-i Beyt məktəbi əsasındadır. Əllamə Cavad Amili özünün Şəriət dər ayinəyi mərifət kitabının 93-cü səhifəsində belə tərif etmişdir. Əvvəl mən fars dilindəki o cürə ki, Cavad Amil gətirib onu qeyd edim, sonra tərcüməsinə işarə edim. Buyurur ki, məcmu-i əqaid, əxlaq və qəvanin və müqərrərati ki, bərai idari camiə və pərvəriş insanha başəd. Yəni, din ibarətdir əqidənin, əxlaqın, və bir sıra qanunların toplusundan ki, insanların ictimaiyyətin, cəmiyyətin idarə etmək üçün və insanı fərd olaraq kəmala yetirmək üçün Allah tərəfindən gətirilmişdir. Bu da dinin terminoloji mənası. Bura qədər bizim dərsimiz sona çatdı. İnşallah gələn dərsimizdə bu dərsin davamını siz əziz müsəlmanların və əhl-i beyt sevərlərin nəzərinə çatdırarıq. Və səlamu aleykum və rəhmətullahi və bərakatuhu.